Fantaziya sirki, tam fərqli şov, hava atletləri, sihirbazlar, əhəlləşdirilmiş heyvanlar, şən klonların maraqlı zarafatları. Bunların hər biri fantaziya sirkində. Bəs yaxşı, mən indi onu harada baxacam? Tovuzda, Nizami klubunun qarşısında yeni şov proqramla fantaziya sirki noyabrın 15-dən 22-sinə qədər. Saat 12:00 və 15:00-da. Biletləri isə Fantaziya Sirkinin kassalarından əldə edə bilərsən. Mütləq gəl, çünki çox maraqlı olacaq.